Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Bugün istədim ki, bir fərqli bir ifalar edək. Artıq, bəlkə deyədim, 8 aydır, 9 aydır belə ifalar etmirdik, vətənpərvər mahnılar ifa edirdik. Amma bugünkü gündə Allah Aslan İlyasova rəhmət eləsin, bizim gözəl sənətkarımız, qarmon ifaçısı, onun həyatı rəqsindən. Sonra Allah Mikail Müşfiqə də rəhmət eləsin, gedək, gəzək. Biz Xızı dağlarını, Nizami Rəmzinin hansı ki, onun mahnı bəstələyib gözəl bir əsərdir və Nəcibə, qız Nəcibə. Gözəl bir ifalarla, papir formasında dəyəri sənətkar dostlarımızla başladıq verişimizi. İstədik ki, verişimizin hava-havası daha da gözəl olsun. Çalışaq ki, 2 saat tamaşaçılarımıza xoş ovqat bəxş edək. Bugün bizim bir ustad aşığımız var idi. Aşıq sənətində onun böyük bir dəsti xətti var idi. Allah qəni-qəni rəhmət eləsin. Aşıq İsfəndiyar Rüstəmov, əməkdar mədəniyyət işçisi, Gədəbəy xalq aşıqlarının rəhbəri. Allah ulu öndərimiz Heydər Əliyev rəhmət eləsin. Onu vaxtında, dövründə o vaxtı, məsələn, onun qiymətini ulu öndərimiz vermişdi. Çox böyük bir aşıq idi. Və Allah bizim cənab prezidentimizə, ali baş komandanımıza da can sağlığı versin. Gədəbəy də Gədəbəyə gedəndə bir hansı kişgüzər səfərlə bağlı bizim orada Gədəbəy aşıqları maşallah olsun bir 40-50-dən aşıq cənab prezidentin qarşısında oxudu və aşıq İsfəndiyar rəhmətli xahiş etdi ki, cənab prezidentdən bir Gədəbəydə bir aşıq evi olsa nə gözəl olar. Gədəbəydə elə bir gözəl aşıq evi tikildi ki, Allah bizim cənab prezidentimizə can sağlığı versin. Elə bir gözəl aşıq evidir ki, mən deyərdim, Filarmoniyadan da gözəldir. Çox gözəl, müasir standartları uyğun. O da təbii ki, Aşıq İsfəndiyarın cənab prezidentimizdən xahiş etdi. Allah İsfəndiyarı qəni-qəni rəhmət eləsin. Bugün anım günüdür onun. İstədim ki, ustadı yad eləyək. Yaşasaydı bugün 84 yaşı tamam olardı. Amma ki, tez köçdü aramızdan. Allah qəni-qəni rəhmət eləsin. 3 ildir, artıq 3 ildir bu ustad bizim aramızdan köçüb yoxdur. Allah qəni-qəni rəhmət eləsin. İstədim ki, efirdən bir baş sağlığı verəm. Çünki Aşıq İsfəndiyar sözün əsl mənasında bizim o vaxt Gədəbəy aşıqlarını Moskvadan, dünyanın bir çox yerlərində həmən o İsfəndiyar rəhmətliyin onun göstərişi ilə, onun hansı ki rəhbəri altında Gədəbəy aşıqları hər yerdə sözünü deyirdi. Çünki Aşıq İsfəndiyar çox gözəl idi. Allah rəhmət eləsin, çox tələbkar bir aşıq idi. Yığırdı aşıqları 10 gündən, 15 gündən bir mahnı oxumaq üçün bir 30 dəfə, 40 dəfə onları məşq edirdi. Yəni, məsuliyyət var idi o vaxtı. Allah rəhmət eləsin, oğlu Yaşar qardaşımıza Allah can sağlığı versin, onun ömür gün yoldaşına anamıza Allah can sağlığı versin, əllərinizdən öpürəm. Bugün Gədəbəy dedilər, izləyirlər bizləri, sizləri də salamlayırlar. Nə yaxşı oldu ki, ustadın adını çəkəndə belə bir gözəl, təsadüfən, bax, belə bir gözəl aşıqlar, xanımlar, şairələr, əsl Azərbaycan xanımları, abırı, ismətli, milli geyimdə olan bir xanımlar və bir dəyəri bir dostumuz da buradadır, o da xanəndədir. Bugünkü efir biləm ki, bir çox tamaşaçıların ürəyincə olacaq. Ən xüsus da yaxşı insanların. Niyə? Bir dənə olur da, geyinirlər, asıq-sasıq geyinəndə də onların da xoşlarına gəlmirlər. Amma siz kimi insanları görəndə hamı anasınla, bacısınla, ailə üzvlərindən çox gözəl baxırlar və nə edirlər? Zövq alırlar. Mən bir dostumuz var, onu sizə təqdim edirəm, sonra sözü verəcəm Rəna xanıma. Rəna xanım mərzilə. Bugün bizim bir xanəndəmiz var, mənim çox dəyəri dostumdur. Qısa müddətdə tanımışıq birimizdə, amma çox ədəbli bir oğlandı. Gözəl xanəndədir, Kəlbəcərli balasıdır, əm oğlumuzdur. Kim o? Xanəndə Təyyar Mirzəyev. Məllimdir, gözəl pedagogdur, tələbələri var. Və səsini də işləsiniz, siz də görəsiniz ki, belə bir söz var. Deyir, papaq altında yatan oğullar var, elə yox. Papaq altında yatan sənətkarlarımız var, gözəl səslər var, avazlar var. Mikrofonu söndürmüsən deyəsən. Hə, mikrofonu söndürmək, buyurun. Buyurun, danışın, gedəcək. Bir daha salamlayıram hər birinizi. Çox sağ olun, Namiq müəllim. Allah sizə ömür versin, can sağlığı versin. Musiqiçilərimizi salamlayıram. Burada sənətkarlarımız əyləşib, Şükfə xanım əyləşib, xalq artistimiz.
Ad günüdür, biz de təbrik edirik. Sən qabaqladın mənə. Arzulayırıq, Allah xoşbəxt eləsin. Minnətdaram sizə, çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür, bəli, bugün bizim gözəl sənətkarımız xalq artisti. Yəni bu ad hər insana nəsib olmur. Çox insanlar istəyir ki, xalq artisti olsun, çox insanlar. Amma bu xanıma bu xalq artistinin təbii ki, ona layiqdir, onun obrazı, Natavan obrazını həmişə, Xurşud Banın Natavan obrazını həmişə bizim verişimizdə elə gözəl xan qızın, mən öyrətməyində bilirəm, mən nə deyirəm. O elə gözəl onu səsləndirir ki, sözün əsli mənasında insanlar qulaq asanda hansı ki bir vətənpərvərlik gözünün qarşında canlanır. Ona görə bugün bizim xalq artistimiz, dəyəri sənətkarımız Şükuva xanımın doğum günüdür. Neçə yaşıdır bilmirəm, amma əsas odur. Belə həmişə gözəl qalın, təravətli qalın. Allah sizlərə can sağlığı versin. İndi gələndə bildim. Mən verişdən öncə desəydilər, mənə heç olmasa axçəyimdən sizə bir gözəl gül çələngi gətirərdim. Amma gələn səfərlər qalsın. Sizin ad gününüzü təbrik edirəm. Allah sizlərə can sağlığı versin. Mikrofonu ötürün zəhmət olmasa. Çox sağ olun. Təşəkkür edirəm. Var olun. Minnətdaram mən də sizə. Hər zaman yenə də dəvət edirsiniz, yenə də dəvət edirsiniz. Gözümüzdə yeriniz var. Görünür, hər şey yüksək səviyyədədir, ona görə hər zaman siz... Xalqımızı da salamlayıram, onlara da can sağlığı arz eləyirəm. Həmişə günümüz xoş olsun, xoş ovqatla geçsin. Ad günün mübarək, Şükuva xanım, ad günün mübarək. Olanda bir sənə deyirlər, özündən Amerika kəşf eləmə. Bir doğru dildə bir söz var. Axı, mən dediyimi ifeyla da. Mən obisi mahanını deyirəm, sən qəşəm bu içsən, profesionalsan. Amma bir ilə, mən dediyimi ifeyla. Bununla ikinci səfərdə sənə bu səhvi tuturam. İkinci səfərdə. Üçüncü səfərdə Allah üçünüzdən sağlasın. Yəni, bizim verişimiz təbii bir verilişdir. Biz istəyirik ki, 2 saat efir olduğumuz zamanda tamaşaçıların ürəyincə olaq, deyək, gülək, pozitiv bir veriliş olsun. Yoxsa elə yalandan, kostümü geyinim, gəlin burada yalandan ciddisi olmaz ki. Sərbəst olmaq lazımdır. Bugün yenə bizim Rəna xanım buradadır, öz xanımlarla, öz gözəl insanlarla, öz kollektivinlə bugün verişimizdədir. Xoş gəlmişsiniz. Mən söz vermişəm ki, ha vaxt deyəndə siz çağırıram. Ha vaxt demişsinizsə, Kəmələ deyib ki, aşıq Kəmələ ki, bəs Rəna xanım mərzili qızlarla gəlmək istəyir, xanımlarla gəlmək istəyir, sizin verişinizə. Dərhal demişəm ki, gəlsin. Yəni, bugün olmaz, sabah olmaz, belə olmaz. Həmişə sizə dəvət etmişəm. Buyurun, bu gözəl xanımları da, əsr Azərbaycan xanımlarını da siz bizə təqdim edin. Ayda xanım düzdür, gözlər bizim dostumuz, deyirlər də tanıyırıq. Amma bu xanımları da buyur, siz özünüz təqdim edin. Namik qardaş, İlk öncə dünyanın izlədiyi Lider telekanalının xoş ovqat verilişindən biz izləyənlərin hər birisini salamlayıb, ustad oğlu Aşıq Namiq Fərhad oğluna öz dərin təşəkkürünü məclis adından bildirir. Var olun, əzizim, xoş gəlmişsiniz. Deyərdim ki, məclis adından yox, Qarabağlılar adından da. Çünki bu məclis 2 ildir ki, fəaliyyət göstərir. 4 ildir, 4 il. Bizim verikdir. Bizim xan qızı məclisi. Bəli, sizinki də çox sevilən bir verilişdir ki, xoş ovqata üst tuturuq. Nə deyim, çox sağ olun, var olun. Həqiqətən nə vaxt Kəmalə xanıma mən xahiş etmişəm. Siz onun sözün yerə salmamışsınız, Kəmalə xanım da var olsun. Sizə də dərin təşəkkürümü bildirirəm. Elə bir bu zəfər dolu günlər ədəbiyyata yeni bir nəfəs gətirdi. Hər birimiz yeni bir nəfəslə sevə-sevə sizin verilişdə, bizim məclisdə iştirak edirik. İlk öncə məclisdə iştirak edənləri icazənizlə, Ayda Gülzar xanımı təqdim edirəm, hər kəsin sevimlisi, aşıq, gözəl aşığımız. Borçalı balası. Bəli, Qaraçöpün sevimli qızı, səmimi, saf, sadə bir insan, öz həyasına, abırına bürünüb, həmişə məclisimizdə iştirak edib, bizə dəstək olan bir insan. Lətfə Rəşid. Bizim əzəl günündən necə deyim, yanımızda olan öz dərin şeirləri ilə, öz dərin mənalı şeirləri ilə bizə dəstək olan sevimlilərimizdən birinə dönmüş. Xalq artistində bugün məclis adından birinci Qarabağ qazisi, yəni bu qadınların adını uzatmaq deməkdir. Qarabağ qazisi nə deməkdir? Hər birimiz başa eyrik. Bütün qazilərin qarşısında. Bütün şəhidlərin, şəhid ailələrinin qarşısında baş əyib şəhidlərimizə ilk öncə rəhmət diləyirik. Bugünkü gün üçün hər birimiz şəhid ailələrinə borcluyuq. Şəhidlərin qarşısında baş əyirik.
Buyurun təqdim edin. Bəli, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Bəli, bunu hər efirdə mən deyirəm, hər verişdə deyirəm və ömrümüzün sonuna qədər biz hansı ki biz şəhidlərimizə və qazilərimizə borcluyuq. Allah əsgərlərimizə borcluyuq. Bir gözəl söz dediniz. Efirdən baxırdım verilişə. Dediniz, başı bəlalı, gözəl Qarabağım. Bəli. Bəli, gözəlliyinə görə də başı bəlalıdır. Bəli. İlk dəfə üst tutub bizə Qaratel xanım, Qaratel Azəri. Xeyli vaxt iştirak etmək istəsə də qismət bu günüymüş. Mən də xoş gəldin deyirəm. Qaratel xanım bizim hər zaman əlaqə saxlayır bizlə. Gözəl şairəmizdir, bəli, gözəl yazıçılar birinin üzvüdür, gözəl jurnalistdir. Hər zaman danışır, amma qismət bu gün. Aktrisadır, üç kitab müəllifidir. Maşallah, maşallah. Halal olsun. Mən də bu günləri onun sözünə layiq ola bilməzdim. Sevə-sevə xoş gəldin dedim xan qızı məclisinə. Xoş gəlmisiniz. Hüsnüyə İsmaillı. Özünüz inşallah mansına qulaq asın. Yox, Hüsnüyə xanım mən çoxdan tanıyıram. Gözəl səsi var, gözəl mahnıları var. Verişimiz də olub bir dəfə məndə. Bir dəfə məclisdə iştirak eləyib. Yenə də məclis adından sözlərin təşəkkürümü bildirirəm. Bugün üçün var olun. Təşəkkürümü bildirirəm. Mən istədim ki, təbii ki, bu qonaqları, bu gözəl insanları mən də tanıyıram hər birini, amma Rəna xanım bizdən bir addım daha yaxın tanıyır. Bilir ki, çünki hər zaman görüşürsünüz məclislərdə, tədbirlərdə. Ona görə istədim ki, siz təqdim edəsiniz. Kimlərə söz vermək lazımdır, siz özünüz verəcəksiniz, amma indi reklamlardır. Əziz dostlar, sabah sənin ulusun yarışmamızın açılışıdır. İnşallah 13 yarışmamızın. Efirə gəlsin əlaqə nömrələrimiz, indən deyim, gözəl səs olan müğənnilərimiz, musiqiçilərimiz, aşıqlarımız. Biraz deyəndə xahiş edirəm, çevik olun da, nömrə deyənkən verin də, hadi sağ olun. Bayaq bir də hər zaman, mən if etdiyim zaman hər dəfə deyirəm, təkrarən deyirəm ki, mən if edən zaman mənim Instagramım və əlaqə nömrəm efirdə olsun. Çünki efirə müraciət etmək istəyənlər, çıxmaq istəyənlər, yeni istedadlar, gözəl gənclər hamısı bizlə əlaqə saxlasınlar. Çünki biz çalışırıq ki, hər zaman efirdə yeni səslər, yeni istedadlar efir məkanında olsun. Çünki bunlar hər biri bizim gələcəyimizdir. WhatsApp vasitəsilə bir dəqiqə ifanızı atın. Mən əgər istedadınız varsa, görsəm ki, gözəl oxumağınız var, gözəl şey deməyiniz var, hansısa bir aləti bazarısınız, rəqs edirsiniz. Bir sözlə, istedad olan insanlar müraciət edə bilərlər bizə, vasitə-vasitəsilə. İndi isə reklamlar, reklamlardan qaydandan sonra mən bizim xanəndəmizin gözəl ifasından başlayacaq və sonra isə söz verəcəm Rəna xanıma, kimə söz verər, Rəna xanımı özü bilər. Reklamlar. Bakı Dəmiryol xəstəxanasında gastroenteroloq, gipatoloq, invaziv endoskopist doktor İlqar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayinəsi ilə mədə 12 barmaq varsa, kida borusuna baxırıq və həmçinin də yoğun varsa bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anesteziologiya ilə ağrısız müayinə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəli biz o palipi götürürük və xəstə yarım saat və yaxud da bir saatdən sonra evə bıraxılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahi əməliyyata müdaxilə etməyə ehtiyac olur. Şöbədə öd, kisə, mədə altı və qaraciyər xəstəlikləri, hepatit B və S müayinə və müalicə olunur. Digər toksiki hepatitlərdə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin, klassik və müasir el havalarını öyrənin. Qorqud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057 133 33 43 055 210 40 05. Ünvan Mirəli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Brilliant xalça yuma mərkəzi üçün təmizliyin fəsli yoxdur. Odur ki, xalça palazlarınızı, tül, pərdə, yun, yorğan döşəklərinizi, sintifon və matraslarınızı bizə etibar edin. Digərlərindən fərqli olaraq götürülən əşyalarınız bizdə sığortalıdır. Yumuşaq dəstlərin yerindəcə yuyulması səyyar komandamız tərəfindən icra olunur. Xalça palazlarınız ünvandan götürülərək ən son texniki nailiyyətlərlə yuyulub, qurudulub, ətirlənib, abirluqlanıb ünvana çatdırılır. İndirim kampaniyasından da yararlana bilərsiniz. 1 kvadrat metr üçün 1 manat 50 qəpik. Brilliant xalça yuma mərkəzi. Müştəri məmnuniyyəti əsas hədəfimizdir.
Təşəkkür, təşəkkür əzizim. Kəlbəcərimiz haqqında gözəl bir ifa idi. Şükürlər olsun Allaha ki, Kəlbəcərimizi də, Laçınımızı da, doğma Qarabağımızı Allah bizləri nəsib elədi ki, gedib orada verişlər çəkə bilərik, oranı ziyarət edə bilərik, o müqəddəs torpağı öpə bilərik. Ona görə var olsun bizim Ali Baş Komandanımız, var olsun rəşadətli Azərbaycan ordusu. Bugün Rəna xanım, bir iki mənim təşəkkürüm var. Onları edim, sonra söz sizdədir, kimə söz verəcəksinizsə. Və dünən də sizin ad gününüz idi. Təbrik edirik, 100 yaşayın. Dünən efirdən dedik, bugün yenə bir daha təbrik edirəm. Var olun, əziz, var olun. Natiq Loğmandan danışım sizə. Natiq Loğman, Natiq Mirzəyev. Çox peşəkar bir loğmandır, dostlar. Tam səmimi deyirəm. Hər verişimizdə insanlar var ki, gedir, nə bilim, 5 min, 10 min əməliyyata pul xərcləyirlər. Bu, bel yırtığı deyilən bir xəstəlik var da. Bunun hansı ki, təbii üsullarla, təbii müalicələrlə, halal olsun ona, elə gözəl müalicə edir ki, insanlarda heç birində hansı ki, özdə həkimlər var, loğmanlar var, gedirsən, nə bilim, nə qədər pullar deyirlər. Da, indi bu hamı bilir. Amma bu, gözü tox bir insandır. Allah can sağlığı versin. Onun əlaqə nümrəsini deyirəm. 070-335-9015. Loğman Natiq Mirzəliyev. Siz də müraciət edə bilərsiniz. Efir boyu əlaqə nümrəsi gedir. Sonra kimlə danışım? Brilliant Xalça Yuma Mərkəzindən.
qabaqdan çərşənbələr gəlir, bayramlar gəlir, sizin evdə xalçalarınız, kirimləriniz siliklənibsə, müraciət edə bilərsiniz Brilliant Xalça Yuma Mərkəzinə. Kvadratı 2 manat yox, 1 manat 50 qəpəyə yürürlər. 070 050 099 nümrəsindən 350 04 22 nümrəsinə müraciət edə bilərsiniz və şəhər nümrəsindən 012 408 04 22 nümrəsinə. Vüqar Tovuzlu, zəh vura bilərsiniz, dərhal aparıb yuyub və gətiribsə təhvil verəcəklər. Söz sizdədir, Rəna xanım, buyurun. İlk öncə sözü Şuşa Musiqili Dram Teatrının aktrisası, birinci Vətən Müharibəsinin qazisi tərəqqi medallı xalq artistimiz Şükrə xanıma verək. Arzu edək ki, Qarabağda qeyd eləyək onun ad günü. Buyursun Şükrə xanım. Arzu etmişik, inşallah arzumuza da çatarıq. Bəli, minalar da təmizlənsin. Gələn, inşallah, gələn evlərdə, gələn ili Allah ömür versə, inşallah ki, bir yerdə çəkə bilərik. Düz demirəm, əzim. Yəni, qona çağırarsınız. İnşallah, Allah qismət eləsin tezliklə. İnşallah, sağ olun, var olun. Sizə də təşəkkür edirəm, Rəna xanım. Mən öz yazdığım, yəni Qarabağıma aid şeirim deyəcəm. Buyurun. Müşayiət gəlsin, dostlar. Qarabağım, sən mənimsən, doğulduğum məskənimsən, ayrılmaz bu canım səndən. Qarabağım, Qarabağım, cənnət sənsən, qulun mənəm, günəş sənsən, damla mənəm, torpaq sənsən, toxum mənəm, Qarabağım, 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 ana yurdum, bir bülbüləm qucağında, gül çiçəkli bağım sənsən, Qarabağım, Qarabağım, dövlətim varım sənsən, talihim yazım sənsən, ömür yolum, tacım sənsən, Qarabağım, Qarabağım, damarımda qanım sənsən, Allahımla payım sənsən, elim, günüm, obam sənsən, Qarabağım, Qarabağım, Qarabağım. Əşk olsun, əşk olsun. Var ol Şükrə xanım. Dan sökülür. Dan sökülür, qiblən üçün çönmüşəm. Mikrofonu zəhmət olmasa əzizim. Buyurun. Dan sökülür, qiblən üçün çönmüşəm. Sənsiz ikən bir ürüyan çölmüşəm. 30 ildən biraz öncə ölmüşəm. Həsrətinlə oyanırdım, ey laçım. Buyursun Lətfə Laçınlı. Lətfə Rəşid Laçınlı buyursun. Xanım, mən də ekran qarşısında əyləşən və bizi izləyən tamaşaçılarımızı salamlayıram. Və Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə isə şəfa diləyirəm. Bəli, Azərbaycan şəhidlərimizin qanı bahasına yeni bir tarix yazdı. Və biz bu tarixin şahidləri olaraq heç vaxt şəhid adını unutmamalıyıq. Həmişə qəlbimizdə və əməllərimizdə yaşatmalıyıq. Və icazənizlə bir iki bənd şəhid şeirimi səsləndirərdim. Buyurun, buyurun. Bugün sizi vəsf eləmək istədim. Adlarınız saya gəlmir, şəhidlər. Sizdən sonra bağçalar da solubdu. Bülbüllər də bağa gəlmir, şəhidlər. İstəmədim sizi sizdən seçim mən. Birin yazım, o birindən keçim mən. Müqəddəssiz sizlərə and içim mən. Yazdığım da kara gəlmir, şəhidlər. Şəhidlikdən sevə-sevə danışdınız. Ayrı ikən bir ocaqda alışdınız. Arzunuzla şəhadətə qovuşdunuz. Analara hava gəlmir, şəhidlər.
ofcu da siz, şikar da siz, can da siz. Can vermişsiz, canda kalan qan da siz. Üfüklərdən şəfəq saçan dan da siz. Pərvanələr Şamə gəlmir, şəhidlər. Anaları yuxularda dindirin, o soluxmuş bənizləri güldürün. Həsən Hüseyn sirdaşısız bildirin. Təbib gəzdim, çarə gəlmir, şəhidlər. Hər naşı söz lətfəni ovutmaz. Yarımçıq kəs tam bəndəni yarıtmaz. Haqqa yetdiz, kimsə oradan qayıtmaz. Gün əvvəlki çağa gəlmir şəhidlər. Gün əvvəlki çağa gəlmir şəhidlər. Allah şəhidlərimizə rəhmət eləsin. Yani 1988-ci il 7 fevralda dünyaya göz açan Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günü. Yani 7 fevral bazar gününə düşdüyü üçün biz həmin gün efirdə ola bilmədik. Keçən il 7 fevral var olun ki, sizin dəvətinizlə biz bu xoş ovqatdaydıq. Əmsiz deyir bizi bir dəqiqə. Mübariz İbrahimovun anasının əllərindən öpürəm. Atası Ağa Kərim dayına qarşısında baş əyirik. Mübariz İbrahimov hər birimizindir. Koroğlu davamçısı, Qazanxan davamçısı, Babək, Nəbi, Cavanşir, Polad Həşimov, kimləri deyək? Azərbaycan, bir çox qəhrəman. Bəli, bir çox, Allah verdi Bağırov. Kim, hər bir, hər kəs qəhrəman olmur, mən onu deyərdim. Nə deyim, deyir Kərbəla şəhidimsən. Kərbəla şəhidimsən, həm göyüm, həm yerimsən, sən əbədidirimsən, layla, şəhidim layla. Səni böyüdən ana, qovrular yana-yana, yatan çətin oyana, layla, şəhidim layla. Rəna yanar ahından, bu əbədi yuxundan deyər Quran oxudan layla, şəhidim layla. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Mübariz İbrahimov adına vətənpərvərlər cəmiyyətinin mən də, Lətfə Rəşid də üzvüyük. Bununla da biz fəxr edirik. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Amin. İndi isə icazənizlə sözü Ayda Gülzara vermək istəyərdim. Gəl görüm ölüm, gəl. Sevin. Sevin könül varıyla, tanışmaq üçün. Sevin könül varıyla, bax sevinər barıyla, Qarabağda bir məclis quran bu gülzarıyla. Ayda Gülzar ürəyində həmişə qara çöp daşıyır və yaşadır. Buyursun Ayda Gülzar xanım. İnşallah. Salamlayıram hər birinizi, Namiq müəllim. O bizim mikrofonla salamlamalıyıq, eybi yoxdur da salamlayın. Sanki öz ailəmizə gəlir yartıq lideri üst tutanda. Hər birinizi salamlayıram. Şükrə xanım, sizi təbrik edirəm. Rəna xanıma öz təşəkkürümü bildirirəm. Artıq xan qızı Natəvanla deyir, xan qızı Natəvan o incə mələk. Qalxdı məzarından vətən deyərək. Gəldi harayına nərə çəkərək. Sinəsi sir dolu qoca dəli dağ. Ağlama, bizimdir, dedi Qarabağ. Bəli. Natəvanın ruhu şad olsun. Bir də məni Namiq müəllim bəyək borçalı kimi qələmə verdiniz. Deyir nə Şirvanlı, Muğanlı, nə Aranlı dağlıdır. Bugün bütün məmləkət yalnız Qarabağlıdır. Xanımlar da salamlayıram, hər birinizi salamlayıram və bu gözəl, möhtəşəm musiqiçiləri qoyub bizim fonoqram oxumağa görə çox mən mahnım təzədir ona görə mən. Yox, niyə görəsə borçalı dedim, təbii ki, hər birimiz Qarabağlıyıq. Mən dediyim sözün altından, söz mənim ağzımdan çıxırsa, o sözün mən məsuliyyətini də daşıyıram. Mən Gədəbəyliyəm və Gədəbəyin Əmraslanlı kəndindənim. Mən Gədəbəyin Əmraslanlı kəndinin qədrini bilməsəm, Gədəbəyin qədrini bilməsəm, nə Qarabağın, nə Azərbaycanın qədrini bilməm. Vətən mənim üçün Gədəbəyin Əmraslanlı kəndidir və Gədəbəydir. Sonra bütün Azərbaycandır. Siz də Borçalıda doğulmuşsunuz, Qaraçöpdə doğulmuşsunuz. Ona görə mən onu uğurladım. Alqayt müəllim nə deyirdi? Alqayt müəllim nə deyirdi? Deyirdi ki, Alqayt, vətən böyüdükcə gəlirəm cana,
sevişdən, fərəhdən, bax həyacana. Oğlan, elə söykənmişəm ki, Azərbaycana bir kökün üstündə min budağam mən. Eşq olsun bütün Azərbaycanımıza. Dinləyək. Niyamət Musayevin repertuarından Qarabağ mahnısından salam. Təşəkkür, təşəkkür əzizim var ol. Bugün bizi izləyən dostlarımız var. Onları da mən salamlayayım. Raya Həsanova, Raya Şəmkirli, Xalq Ulduzunun qalibi olub, bizim əziz dostumuzdur. Şəmkirin Kür qəsəbəsindəndir. Amma deyir, indi bir çay içib sizə baxırıq deyə ailə üzvlərimizdən Bakıda, Bakıya gəl. Raya, gəlmirsən, xoş gəlmirsən. Gələn efirlərdə səni də dəvət edərik, verişimizdə qonaq olarsan. Sonra kimlər yazır? Bizim Əsmə aparıcımız deyir ki, sənan. Deyir, bir gün oğlum deyir ki, mama, niyə sən efirdə yoxsan? Abalam, sən 3 gün efirdəsən da, sənin maman 3 gün bizdə verişdədir. 3 gün Namiq müəllimdən aparıcıq deyir, 5 gün yox. İnşallah sabah verişdə olar. Adı da Əlidir. Salamlayıram Əli. Sənə, bir mənə yaxından çəkin görək. Mən danışıram, xanım çəksin.
Əlini salamlayıram. İnşallah sabah mamam bizim verişimizdə qonaq olar. Mamanı görərsən. Heç narahat olma. Əziz dostlar, bizim verişimizin sponsorları sayəsində ən birinci mənim Köklə Sazı Saz evimdir. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, Dostluq Künətətinin yanına gələ bilərsiniz. Sazların orada satışı var, təmiri var. Gəlin Dostluq Künətətinin yanına. Həm gözəl sazlar var, özümüz öyrədirik, özümüz də efir məkanına çıxardırıq. Və sazların da satışı var orada, bilərsiniz. Cığatel isə qızı, ölüm, bu qara qızla necəsən? Cığatel də salamlayıram, salamlayır sizləri. Yazıb ki, hər birini salamlayıram, var ol Cığatel. Yerin görsənir, inşallah səni də prodüserə tapışıraram. Gəlin efirlərin birinə çağırar, gələr qonağımız olarsan inşallah. İndi isə reklamlar, reklamlardan sonra buradayıq dostlar, reklamlar. Migren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Migren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gecə formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız migren var. Dediyim ki, migrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir. Özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksiki zob və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir. Təbii üsullarla müalicə möhtəşəmdir. Ürək, damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii üsullarla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa.
içenler geri geste, silahlanın deste deste. Kan içenler geri geste, silahlanın deste deste. Cesaretle düşmen üste, yerin Allah eşkine. Cesaretle düşmen üste, yerin Allah eşkine. Yerin Allah eşkine, yerin Allah eşkine. Cesaretle düşmen üste, yerin Allah eşkine. Təşəkkür xanım, təşəkkür, təşəkkür. Allah əsgərlərimizi qorusun. Allah eşqinə olan bu marşı ilk dəfə bizim və sizin bu verilişdə. Eksküzü olaraq. Bir də Allah eşqinə, vətən eşqi yolunda gedən şəhidlərimizdən icazənizlə Mərzilinin toy nişansız balası, evin bircə oğlu Qəribin anasının əllərindən öpürəm. İsmaillının Diyarlı kəndindən Könül xanım var, şəhid anası. Mən balamın deyir arzusuna hörmətlə yanaşıb onu ağlamıram. Bayrağı öpüb şəhid analarına səslənir ki, bizim balalarımız arzusuna çatıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Buyurun siz də tamaşaçıları salamlayın. Mikrofonu verin zəhmət olmasa. Yox, bununla, bununla. Dayanın, bununla, bununla. Gözəl insan, bununla, buyurun. Mən də bütün tamaşaçılarımızı, biz izləyən tamaşaçıları salamlayıram. Və demək istəyirəm ki, doğrudan da bu mahnı çoxdan yazılmağına baxmayaraq, bugün Namiq müəllim verilişində sizlərə təqdim olundu. Uğur olsun. Və bugün Namiq müəllim xoş ovqat olan verilişin adı arzu eləyirəm ki, günəşli Azərbaycanımız həmişə xoş ovqatla köklənsinlər. Amin inşallah. Mərzili xanıma təşəkkür edirəm və hər zaman bu verilişdə bizim, necə deyirlər, arzumuzla iştirak eləyək. Təşəkkürüm bildirəm, var ol əzim, var ol. Mənim təşəkkürlərim var, onu da deyim, sonra, yoxsa var mı vaxtı? Hə, sən bəx əmoğlu, əmoğlu deyim də. Çünki dağ adamları həmişə bir-birindən Laçın, Kəlbəcər, Gədəbəy, Tovuz, dağ adamları bir Qubadlı, bunlar bir-birinə əmoğlu deyirlər, əmqızı deyirlər. İndi oxuduğunu, bəx Kəlbəcər adını mahnı oxudun, kim sözləri kimindir, musiqisi kimindir, onu demədin. Namiq müəllim, çox sağ olun. Kəlbəcər mahnımızın sözləri Etibar Kəlbəcərli var, gözəl şairimiz. Sözləri də, musiqisi də ona aiddir. Aranjmanı da Talib Şükürov var, bizim yoldaşdı, dostu, qardaşdı. Onundur. Hər birinə minnətdaram, çox sağ olun, sağ olsunlar. Var, var o ləzim. Buyurun Rəna xanım, xanıma söz verək. Mən aşiqəm bu çağa, dərdim gəlib bu çağa, təbib yaramı bağla, əl atma tez bıçağa. Qaratel xanımın bayatısı da çox gözəl bayatılar var. Buyursun. Qaratelli xanım. Qaratel Azəri, bir neçə kitablar müəllifi, Yazıçılar və Jurnalistlər Birliyinin üzvü. Buyurun.
Çox sağ olun. Dəvətiniz üçün təşəkkür edirəm. Kəmalə xanıma təşəkkür edirəm ki, sizlə məni tanış elədi. Namiq müəllimə neçə dəfə zəng eləmişəm. Axırı bu günə qismətimiş. Namiq müəllim, Yunus Mən yetim efirdən çıxandan sonra 2000-3000 zəhkərim. Onun hamısı yadımda qalmır ki, maşallah. Bizim böyük Yunus İmrəmiz deyib ki, saz Quranın danışan dilidir. Bəh, bəh, bəh. Aşıq Pəri Məzlisinə şeir yazmışam, onu orada qeyd eləmişəm ki, həqiqətən saz Quranın danışan dilidirsə, o Quranın ayələri hər gün sizin sinəvizin üstündədir. Var olun, nə xoşbəxtsiniz. Allah kömək olsun. Uğurlar arzulayıram. Bu yaradıcı insanlara, bu günləri mənə bu yaradıcı insanlardan görüşdürdüyünüzə görə sizə minnətdarım. Xoş gəlmişsiniz. Rəna xanım bayatına çox sağ olun, çox razıyım. Rəna xanım bayatına başladığına görə mən də istəyirəm bayatına bir iki dənə bayatı deyim, sonra şeir deyəm. Buyurun. Efir boyu əməkdaşlar, zəhmət olmasa bizim dostların əlaqə nömrələri var. Natiq Mirzəliyevin, bizim Loğmanımız, onun əlaqə nömrəsini verin. Çünki tamaşaçılar çox istəyirlər ki, hər zaman mənə deyir ki, Loğmanın nömrəsini deyin mənə. 070-335-9015 nömrəsinə zəhv vura bilərsiniz. Natiq Loğmana müraciət edə bilərsiniz. Allah heç kəsə ağır razı verməsin. Amma Allah dərd verirsə ona nə inir? Dərman da verir. Buyurun, dinləyək sizdən. Can. Buyur əzim. Çox sağ olun. Doğma torpaq alındı, qanla, canla alındı. Şəhidlərim cənnətdə, üz ağ, açıq alındı. Əzizim yol mənzilə, söz demədim mənzilə. Gecə gündüz gedirəm, çatam ki son mənzilə. Əzizim bax, çilədir, nə qardır, nə çilədir. Qocalıqdır üşüdən, ömrümə qar çilədir. Mən aşiqam Ağdama, qara yaxma Ağdama. Mən aşiqam Ağdama, qara yaxma Ağdama. Zəhmətim zay etmə ki, gözlərinə Ağdama. Mən aşiqam Qubadlıya. Mən aşiq Qubadlıya, ərən Qubadlıya. Canımda 100 can ola, qurbandır Qubadlıya. İndi bir şeirim var, onun xahişiniz. Hə, bayatlarım qəşəng, kitab çıxacaq, Allah qoysun. Yer yemiş, bostanda var, yer yemiş. Hər şeyi insan yemiş, insanı da yer yemiş. Dağlar sizə, onda bir bayatı da deyim. Dağlar sizə çən düşüb, qısqanmayın gen düşüb. Mənə yağan qar deyil, saslarıma dən düşüb. İndi şeiri deyim. Buyurun. Azərbaycan oğlu, haq bizimlədir. Zəfər bizimlədir, bax bizimlədir. Şuşa düşmənin yox, o bizimlədir. Bu torpaq bizimdir, aldınız əhsən. Zəngəzur dağında qıy vuran qartal. Bizə qərib siyib niskilli dağlar. Həkəri dağ çayı, dağ dağa sığar. Bərküşat bizimdir, aldınız əhsən. Kəlbəcər bizimdir, Xaçın bizimdir, Qubadlı bizimdir, Laçın bizimdir, Zəngilan bizimdir, baxın bizimdir. Düşməni çöktürüb məcbur etdiniz. Dedilər, ara, Qarabağ Azərbaycandır. Dedilər, Qarabağ Azərbaycandır. Nə dediniz orada? Ara, Qarabağ Azərbaycandır, erməni. Düşməni çöktürüb məcbur etdiniz. Dedilər, ara, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Heç o dığaların adını çəkməyə. Ara, ara. İndi bir Qarabağa bayrağımız sancıldı, düşmənimiz yerdən yerə çaxıldı, mif ordusu parçalandı, dağıldı, müzəffər ordumuz, sözün qələbə. Çağırıram bu bayrama dünyanı, görsünlər nədir, görsünlər ki nədir, görsünlər qiyməti nədir Şuşanın. Hər qarışı vətən, hər qarışı şəhid qanı torpağım. Sözüm çatsın, zəfər sözüm, qələbə. Ali baş komandan, vətən oğlusan. Dünya gördü Azəri Türk oğlusan. Sözü, Türkün sözü imzasıdır, doğrusan. Söz vermişdin, həmin sözün, qələbə. İki əsr zülümlərə dözmüşdük. Düzələrlər bəlkə bunlar demişdik. Şir yatanda tülkü kefdə gördük biz. Ayılmışıq, ilhamımız sərkərdə. Düşməni məhv edib başın əzmişik, dəmir yumruq vətən, sözün qələbə. Təşəkkür, bəq, Cahatəl xanım
oturup izleyirəm deyə hər şeyi gözəl. Cığat etsən, qələmindən yoxdur da. Aqaraqı, sən çox istəyirik. Və deyir ki, Ayda xanımı nə gözəl oxudu. Ayda xanıma və bütün xanımlara deyir, xüsusi mənim salamlarımı çatdır və sizin ad gününüzü də təbrik edir. Cığat el xanım, var olsun. Yox, Cığatel xanım, Qaratel xanımı salamlayır. Gəldi gözlədiyim o nurlu sabah. Eşqim, andım Qarabağa gedirik. Çiğnimdə yaralı, əlimdə silah. Əskərlərim dedi, vətən gəlirik. Eşqim, andım Qarabağa gedirik. Birlik dəmir yumruq, polat biləklər. Al geyindi, qara geymiş diləklər. Sevindim, sevindi göydə mələklər. Azəriyəm, türkəm, amalı birik. Eşqim, andım Qarabağa gedirik. Şuşada şəhidlər ruhu dolanar. Gözləri yaşarar, ahu dolanar. Çoban tütəyində yuxu dolanar. Rənayam, Allaha dua edirik. Eşqim, andım, Qarabağa gedirik. Qarabağa gedirik. Eşq olsun, eşq olsun. Təşəkkürüm bildirirəm Rəna xanım var ol. Bugün Rəna xanım, bax, bizim gözəl şairələrimizi, aktrisamızı, aşıqlarımızı, müğənnilərimizi yığıb gözəl bir xoş ovqat bəxş etdi bizlərə. İndi mənim də bir təşəkkürlərim var, onu deyim. Bizim doktorumuz var, Seyfəddin Əsəd. Hər kəs onu çox sevir. Bizim dəyəri dostumuzdur, əzizimizdir. Dünyada miqrel xəstəliyinin, hansı ki, təbii üsullarla müalicə edir miqrel xəstəliyinin. Zob xəstəlikləridir, ondan sonra zəli ilə, arı ilə, təbii üsullarla bizim dəyəri doktorumuz müalicə edir. Efir boyda əlaqə nömrələri gedir. İnstagramda da var, Facebookda da var, hər yerdə var. 070-236-11-11 nömrəsinə zəng vurub müraciət edə bilərsiniz. Və bizim dəyəri bir doktorumuz da var. Dəmir yol xəstəxanasında çalışır. Mədə bağırsaq həkimidir. Bizim əzizimizdir. Və bizim prodüserində, redaktorunda, mənim də hansı ki, biz səhətimizdə hansısa bir problem yaranda müraciət etmişik. Bizim dəyəri doktorumuz İlqar Alışova. Müraciət edə bilərsiniz. 050-250-15-16 nümrəsində 012-499-49-99 nümrəsində zəng vurub müraciət edə bilərsiniz İlqar Alışova. Buyurun, söz sizdədir. Sözü yenidən Lətfə Rəşidə buyursun. Buyurun, Lətfə xanım. Danışın, sonra bizim dəyəri doktorumuz da gələcək. Sonra da Şütfə xanımı ardıcıl elə şeirlərini desin. Bizim doktorumuz var, o da gəlib lazım məsləhətini verəcək verişimizdə. Çox gözəl. Buyurun. Mən də icazənizlə vətən şeirimi səsləndirmək istəyərdim. Çəkməsən həsrətimi, bir vətəndir həsrətimiz. Bir həssas yolumuz var, o da bizim bəsrətimiz. Allahdan al gücünü, yalnız odur qüdrətimiz. Ey vətən, al canımı, amma məni yadına sal. Cəsədim torpağındır, ruhumu sağ qoynuna al. Dolanıb göy bulağı, üst tuturam cilli gölə. Olsa da qan qarışıq, dövr eləyir bir də gölə. Açıqdır yolum mənim, daha olmam bir də kölə. Ey vətən, al canımı, amma məni yadına sal. Cəsədin torpağındır, ruhumu sağ qoynuna al. İmdad et, çərxi fələk, xəstəy dövran kimiyəm. Sıradan bir xanımam, əməlimdə ər kimiyəm. Olsam da bir qəriban, taxta Süleyman kimiyəm. Ey vətən, al canımı, amma məni yadına sal. Cəsədim torpağındır, ruhumu sağ qoynuna al. Mən dağlar övladıyam, onun üçün də dağ kimiyəm. Çürüyüb sümüyüm də, bir görün ki, sağ kimiyəm. Kim məni mehman edir, mən də ona var kimiyəm. Ey vətən, al canımı, rəşidini yadına sal. Cəsədim torpağındır, ruhumu sağ qoynuna al.
eləməm özgə bir sad. Tüm bir satın cardı mənim. İki dünya mələyi səslədiyim yardı mənim. Mən vətən niskiliyəm, yeni imzam vardı mənim. Ey vətən, al canımı, amma məni yadına sal. Cəsədim torpağındır, ruhumusa qoynuna al. Lətfə, sev Allahı, bu dünya ki boşdu sənə. Açdığın çox qapı var, bir ikisi xoşdu sənə. İnləmə vətən, vətən, yatdığın yer daşdı sənə. Ey vətən, al canımı, amma məni yadına sal. Cəsədim torpağındır, ruhumusa qoynuna. Lətfə xanım, təşəkkür. Var olun və Sadiq Masallı, sən də gözəl müşahidə elədin. Ara sıra mən istəyirəm ki, çox hörmətli musiqiçilərimiz. Saz da olsun, gitara da olsun, qarmon da olsun, rəngarəng də olsun. Elə klarnet də olsun, bəli, təbii ki, sintez də olsun. Çünki elə başdan ayağa saz olmaz ki. Kamanın öz yeri, tarın öz yeri. Bugün çoxdan idi doktorumuz, keçən dəfə gəldi burada sözün əsl mənasında bir dənə söz dedi, mənə getdi. Axtarırdım. Xoşqədəmə müraciət eləmişdim ki, tapsın, gətsin sizi. Bizim çox dəyərli doktorumuz, peşəkar dostumuz, öz sahəsinin peşəkarıdır, dəyərli doktorumuzdur. Dəmiryol xəstəxanasında orada şöbə müdürüdür, bizim əzimizdir, mədə bağırsaq həkimidir, dəyərli insandır, mənim də, səhətimdə hansı ki problemlər yaranmışdır, redaktorumuz Zabir bəyində və Sənan bəyində. Bizim dəyərli doktorumuz dərhal hər birimizə öz faydalı məsləhətinlə, hansı ki o gözəl, necə deyim də, peşəkarcasına dedi, burada bunu edin, burada edin. İndi hamımız şükürlər olsun Allaha, çox yaxşıyıq. Siz də dəyərli doktorumuza müraciət edə bilərsiniz. Dəmiryol xəstəxanasında çalışır. Əlaqə nömrələri efir boyu gedir. 050-250-15-16-012-499-49-99. Əməkdaşlar, danışdıq, sizə də əlaqə nömrələri gəlsin. Buyurun, söz sizdədir, xoş gəlmişsiniz. Çox sağ olun, Nahib müəllim. Mən də sevinirəm ki, yenə gəlmişəm. Maşallah, böyün milli ornament. Bəli, gözəl Azərbaycan xanımları. Həmişəki kimi sizdə burada, yəni ki, adam gəlir, ürək açılır. Doğrudan da mən keçən veriliş gəlməliydim. Üzürlü sayın gəlib. Maşallah deyim, yoxsa maşallah deməyim. İşiniz yaxşıdır, maşallah, amma xəstələrimiz inşallah deyir. Mən həmişə deyirəm ki, xəstələnməsin heç kəs, amma kimsə gəlirsə, biz çalışırıq ki, bax, şəfa verək. Elə mən biraz indi də yubanmağımın səbəbi oydu ki, əməliyyatdan gəlsin. Bəli, 3 yaşlı uşağımız var idi. 10 gün idi ki, 20 qəpik qalmışdı mədəsində. Çıxmırdı. Və böyün gəldi və sonda da bildim ki, akarsa bizim Qarabağ şəhidinin əvəsidir. Lazımı, bəli, endirimləri də elədiyi hər şeyi, yəni ki, və 2 dəqiqə ərzində artıq o uşağın 10 günlük əziyyətinə son qoyduq və uşaq 5 dəqiqədən sonra durdu, oynadı. Alqışlar da bizim İlqar doktoru. Və sizin timsalınızda bütün peşəkar həkimlərimizi Allah çox olsun. Çox sağ olun, çox sağ olun. Ona görə, bax, belə arada biz yubanırıq, üzrlü sayın. Gəlməsəz də burada adınızı çəkirik, salamlayırıq sizləri, çünki əziz dostumuz. Ürəyimiz həmişə sizləndir. Öpürəm sizi. Buyurun, danışın. Ona görə, yəni ki, mən sizə deyim ki, axırıncı ilə bir həftə ərzində artıq bu 4-cü ya 5-ci uşaqdır ki, gətirirlər. Nəsə, çoxdan da uşaqlar qəpi yemirdilər axır. Qəpi yiyirlər, hə? O gün də saatın batareykasını unutmuşdu uşaq gəlmişdi. Şaxtı da nə bilir ki, şaxtı. Və mən onu demək istəyirəm ki, burada elə məsləhətim cavan analaradır. Həmin uşaqda anası qorxuya düşmüşdü. Dərhal kimsə məsləhət görmüşdü, dərhal yemək vermişdi, arxadan imalə eləmişdi və s. Əslinə qalsa, bunlar hamısı düzgün deyil. Yəni, həmin zaman dərhal uşağı gətirməlisə həkimə ki, ümumiyyətlə, bilirsiniz ki, həmin bu batareyka qalıldıqca mədədə və yaxud da bədəndə o bir xüsusiyyəti var ki, o parçalana bilir və təbii olaraq ki, o zəhərləmə gedə bilər bədəndə. Ona görə, yəni, dərhal, təəssüf ki, artıq uşaq yemək yediyinə görə biz ona həmin müayinəni eləyə bilmədik. Amma dünən müşahidə apardıq, bir gün yarım ərzində artıq uca bağırsağı keçmişdi və lazım müalicə yazdıq və beləliklə də yəqin ki, uca bugün də uşaqda uca düşəcək həmin batareyka təbii yoluna. Amma əgər yeməs idi yemək, biz onu təbii olaraq ki, həmin an oradan çıxarda bilərdik tam ağrısız olaraq. Ona görə, yəni ki,
bu cavan analara məsləhətimiz odur ki, həmən zaman karıxmasınlar, vaxtında müraciət eləsinlər, onda tez olur. Təəssüf ki, bax bu 10 gündə uşaq, elə bir bu qəpiyudan uşaq 3 dəfə rengenə düşmüşdü. Bu özü də bir şuadır da, yəni ki, olmaz. Mən həmişə bir tövsiyə verirəm, əgər 2 gün ərzində qəpik düşmürsə, bax buradan onu deyirəm, 2 gün ərzində düşmürsə, yerini dəyişmirsə, o qəpik çıxmayacaq. Mən həmişə deyirəm ki, burada hər bir uşağın bəxti var. Var eləsin ki, çıxır, var eləsin ki, çıxmır da. Yəni elə bir nahiyyə. Çıxmadısa nə ola bilər? Çıxmadısa böyünkü kimi biz onu çıxardırıq. Ona görə yəni ki, belədir. Və ümumiyyətlə, öz praktikamdan məndə uşaq var idi ki, 6 santı yarım antenanı udmuşdu. Biz onu da müvəffəqiyyətlə çıxartdıq. Təşəkkürsüz da, bizim doktorumuzun başı da, əli də qısıldı. Eşq olsun. Çox sağ olun. Allah sizlərə can sağlığı versin. Bax, bizim dəyərli doktorumuz danışdıq, sefir bu əlaqə nömrələri gedirdi. Dəmir yol xəstəxanasında çalışır, orada şöbə müdürdür, şəhərin mərkəzində. Tam 28-ə gedirsən, loru dildə desək. 28 metrosun təmiz havadır, həm gedirsən biraz bu milli parkda, bulvarda gəzirsən. Bizdə də park var. Və orada gedirsən, dəyərli doktorumuzun məsləhətlərindən səmərəli istifadə edirsiniz. Əlaqə nömrələri də 050-250-1516, 012 şəhər nömrəsindən 499-49-99. Sonra demən ki, Aşıq Namiq demədi. İndi isə reklamlar. Brilliant xalça yuma mərkəzi üçün təmizliyin fəsli yoxdur. Odur ki, xalça palazlarınızı, tül, pərdə, yun, yorğan döşəklərinizi, sintifon və matraslarınızı bizə etibar edin. Digərlərindən fərqli olaraq götürülən əşyalarınız bizdə sığortalıdır. Yumuşaq dəstlərin yerindəcə yuyulması səyyar komandamız tərəfindən icra olunur. Xalça palazlarınız ünvandan götürülərək ən son texniki nailiyyətlərlə yuyulub, qurudulub, ətirlənib, abirluqlanıb ünvana çatdırılır. Endirim kampaniyasından da yararlana bilərsiniz. 1 kvadrat metr üçün 1 manat 50 qəpik. Brilliant xalça yuma mərkəzi. Müştəri məmnuniyyəti əsas hədəfimizdir. Bakı Dəmir Yol Xəstəxanasında gastroenteroloq, gipatoloq, invaziv endoskopist doktor İlqar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayinəsi ilə mədə 12 barmaq varsa, kida borusuna baxırıq və həmçinin də yoğun varsa, bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anesteziologiya ilə ağrısız müayinə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəli biz o polipi götürürük və xəstə yarım saat və yaxud da bir saatdən sonra evə bıraxılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahi əməliyyata müdaxilə etməyə ehtiyac olur. Şöbədə öd, kisə, mədəaltı və qaraciyər xəstəlikləri, hepatit B və C müayinə və müalicə olunur. Digər toksiki hepatitlərdə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik.
verdim niyarehdini, andını pozdun getdin, ellerimi elimde bir sıra üstün getdin. Güzel. Sen o klarnette bir tane Bakı ləhcəsindən bir tane olalım. O verir o klarnetin. Dararam dam. Yok yok. Bir tane şıdırgı bir. Kardeş bala, sen başta görün. Elçin Gözal, Afik de öz yerinde. Nagara kim? Asif. Asif. Çekin onu yakından, vur görün. Ударник. Kim? Rauf dostumuz. Ударник'te koşan ağara gelende Sadık müəllimi salamlayıram. Xalq artistimiz. Allah can sağlığı versin. Bu sal davul. Çıxırsa onun səsi. Bu görüm çıxır mı səsi bak şey. Qobustan qayalarının səsi çıxır. Qobustan qayalarında vardı. Gözəl. Tozlu balası kim? Sabır. Ses deyir sorun bilsin. Teşekkürümü bildirəm. İstədim ki sizi bir xalqımıza belə sözün əsl mənasında neyim? Təqdim edim. Ama çıxanda görəsiz. Neyim da başka yol yoxdur. Hı? Düzdür. Buyurun. Buyursun Şükfə xanım. Şükfə xanım. Olmasa. Bizim xalq artistimiz. Buyurun. Döyüşlərdə igidlərim çox idi. Döyüşdən qaydanda İkisindən biri yox. Yaralı idi gələnlər. Ölənlərin sayı çox. Düşmənə süpər idi ərənlər. Qan uddurdu yağlara igidlər. Hərəsi bir qəhrəman. Bu qəhrəmanlardan biri sağdı, biri yox. Vətənə can deyib getdi oğullar. Vətən uğrunda şəhid oldular. Könüllərdə çiçək açdı oğullar. Müharibədən biri gəldi, biri yox, biri yox. Dönmədi neçə sevən ürəklər. İndi o sevənlərdən biri yox. Neçə arzular vardı qəlblərində. O arzulardan indi biri yox, biri yox. Bu dərd yaman çoxdu, çox. Ürəyimə bu dərd oxdu, oh. Şəhidlər, şəhidlər ölümləri ilə yaşatdılar. İndi mini yaşayır. Biri yox, biri yox, biri yox, biri yox. Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirlərin nurla dolsun. Təşəkkür, təşəkkür əzizim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ruhu qarşısında hər birimiz baş əyirik. Var olun, bizi yenə kövrətdiniz şeylərinizlə. İlqar doktor, buyurun söz sizdədir əzizim. Allah rəhmət eləsin şəhidlərə, doğrudan da, yəni xalq artistimiz oxuduqca Şükür xan, doğrudan da adam kövrəlir. Siz bilirsiniz ki, bizim ailədə də məhz birinci Qarabağ müharibəsində mənim həm oğlu da şəhid olub. Elə bir... Adın deyin zəhmət olmasın. Rövşən Alışov. Allah rəhmət eləsin. O da... Hər birimizin həm oğlumuz, qardaşımız. Bəli, Füzuli istiqamətində o vaxt elə bir əskərlikdə olanda 3 aya qalmışdı. Snayperlə vurmuşdular, Allah rəhmət eləsin. Qırsa, həmişə qəlbimizdədir. Hər dəfə ilmiyanlar olanda, ad günü olanda, anım günü olanda gedirik şəhərlər xiyabanda, anırıq,
görürük və həmişə kimi ürəyimizdədir. Ona görə yəni doğrudan da yəni həmişə bizim qəlbimizdədirlər və böyüm mən deyirəm ki, bax həmin o elə uşaq da gələndə mənə dedilər ki, şəhid nəvəsidir. Artıq mənim üçün şəhid ailələrin ürəyimizin bir yaralı yeridir də bəli. Yaralı yerimizdə həmişə ona görə çalışırıq ki, onlara imkan daxilində dəstək olaq, yəni ki, edək. Və ümumiyyətlə şəhid ailələr bizə müraciət edəndə biz çalışırıq ki, onlara hər tərəfli dəstək olaq. Və həmçinin də qazilərimizdə. Hər Azərbaycanın özünü Azərbaycanını sayan bir insan, qeyrətli bir insan, qeyrətə namus olan bir insan, vətən eşqi onun ürəyində olan vətənpərvər bir insan, istər həkim olsun, istər aşıq olsun, şair olsun, aparıcı olsun, nə bilim, prokuror olsun, rəis olsun, fərq etmir. Hansı sahənin də olursa, müəllim olsun, onun əgər qanında əsl Azərbaycan qanı axırsa, o şəhid ailələrinə, qazilərimizə, ondan sonra canım sizə desin, əskərlərimizə hər zaman hörmətlə yanaşmalıdır. Və öz sahəmizə onu demək istəyirəm ki, mən ümumiyyətlə fikirləşdim ki, Namiq müəllim, mən sizin verişə gələndə həftə ərzində maraqlı, yəni ki, hansı maraqlı hadisələr olub, onlardan danışmaq istəyərdim. Tam ki, həftə boyu bizdə maraqlı hadisələr olur. Maraqlı hadisələrdən biri ilə Lənkərandan bizə müraciət eləmişdim. Siftə biz baxdıq, mənə də bağırsaq üçün yazdıq müalicə. Amma sonradan üstündən bir 3 həftə keçmişdim. Gəldi təkrar öz kisəsinin ultrasəs müayənəsində baxanda. Çox maraqlı idi ki, biz orada gördük ki, məhz çox şübhəli olaraq nadir halda bu rastlar gəlir. Adətən siz bilirsiniz ki, bu qurtlar ki, askarit qurtları biz deyirik, onlar bağırsaqda yaşayırlar da. Amma burada biz gördük ki, öz kisəsinin içində həmin qurtdan biri məhz özünə yuva eləyib, orada yaşayır. Görün, tanmaz qurt deyir ki. Bəli, çox nadir halda bu baş verən bir hadisədir. Düzdür, şübhə altına aldıq. Düzdür, yoldaşına çətinlik çəkdi ki, başa salaq ki, dedi ki, niyə birdən belə bir hadisə baş verdi. Biz ona başa sala bilmədik ki, qurdun biz kontrol edə bilmirik ki. Hara gəldi gerizdə? Yol qaydalarını bilmir ki, hara istirir. Radara düşər, nə bilim. Bəli, ona görə də, yəni ki, bax, belə bir maraqlı idi. Və biz təbii ki, tövsiyə elədik ki, yəni, ən yaxşı və qısa yolu öz kisəsinin çıxarılmasıdır ki, məhz oradan onu eləmək. Amma şans olaraq məhz müalicə də eləmək olar. Amma onsuz da o belə məhv olsa da qalacaq öz kisəsində. Və təbii olaraq ki, vaxtı ilə o öz kisə işlək vəziyyətdə olmayacaq. Yəni, nadir olur, amma rayonlarda tez-tez rast gəlir. Yəni ki, bu da bağlıdır ondan ki, heyvanlarla məşğul olan insanlarda bu rast gəlir. Ümumiyyətlə, mənim praktikamda bir dəfə olmuşdu ki, bir xəstə gəldi, dedi ki, bizdə qurt var. Mən inanmadım, mənə dedi ki, 2 metrlik qurt vardı mənim bədənimdə. Mən fikirləşdim ki, yəqin özündən danışır, deyir. Dedi, doktor, istəyirsiniz, mən gedib indi çıxardım, birini gətirim. Doğrudan da getdi, tualetdə çıxartdı, getdi, bu boyda bir uzunluğunda qurduydu. Yəni nə danışır? Bəli, bu heyvandarlıqla məşğul olurdu deyə. Ona görə, yəni ki, bu baş vermişdi, özü də bilirdi onu. Və tövsiyəni ki, bunu gəlirlər. O gün mənə Rusiyadan bir video kadr göndərmişdilər. Orada elə bir qız uşağı saç imişdi və mədəsi bütöv saçla dolmuşdu. Mədənin şəklini almışdı, ona bizuar deyirlər, fitobizuar deyirlər. Və onu bir şeylə təqdim eləmişdi, video kadr kimi, yəni ki, bunlar üçün bir nadir bir xal kimi. Mən də onlara öz praktikamdan olan videoları göndərdim, bir 10 dənəsini. Dedim ki, siz də 40 ildə birincisini görürsünüz, mən artıq 10 dənəsini görmüşəm bunların. Yəni ki, çox vaxt görürsünüz ki, əsasən, yəni mənim öz rastıma gələn nəyə deyirəm, bu qızlar ki, erkən yaşında başlarını bağlamırlar, bunların saçlarının ki, qırağı burada olur, mexaniki olaraq bunlar götürüb onu başda yeməyə. Yiyirlər, özləri də fikir vermirlər, sonra da saqqız udurlar, o da gedir orada bir saç bükümü kimi yaranır və uzun müddət görürsünüz ki, sonradan başda qusmağa, ağrılar baş verir və s. Və çoxsa heç bilmirlər ki, bu nə ilə bağlıdır. Nədən baş verir, necə baş? Və təbii olaraq ki, öz praktikamdan onu da demək istəyirəm ki, əgər erkən vaxtında gəlibsə tutalım, yəni ki, elə bir küftə boyda olubsa, biz onu çalışmışıq, yəni əritmişik və sizə bəlkə də təcrübəli olacaq, amma metodlardan biri oydu ki, məhz onu parçalayandan sonra sizcə nə verirlər ki, o ərisin? İnanmazsa, amma koladan istifadə olunur ki, məhz o ərisin. Başqa şey onu əritmir də, yəni ki, o formada verirlər. Gör, necə insanı məhv edir də, adını çəkmək reklam olunur. Yox, yəni ki, yox, o iminlə biz onu... O işçi nə əladır?
Bəli, o üçün də yararlıdır. Bəzən stentlər qoyanda da ondan istifadə edir ki, təmizləmək üçün zətsin. Yəni ki, demək istəyirəm ki, o da öz tərəfindən parçalayaraq apara bilir onu. Amma gec vaxta gələndə təbii olaraq ki, artıq bütöv mədəni tutursa, biz onu çıxarda bilmirik. Yəni öz praktikamdan 8 yaşında qız var idi. Onda biz onu görmüşdük. Və təəssüf ki, bir dənə də maraqlı nə idi ki, bir dəfə gəlib elə bir xəstə, göm göydü artıq uşaq, başa salam ki, bunu dərhal əməliyyata götürmək lazımdır ki, buna köməkli eləmək. Atası mənə nə desə yaxşıdır. Mən deyir ki, imkan ver doktor, mən malım gəlib də, mən Dağıstanda qeyf tapışqamı satmalıyam da tez, yoxsa sezon qutaracaq, sonra gələcəm, onu əməliyyat edəcək. Ölür, amma deyir yenə imkan ver. Mən ona başlandı ki, sən tapışqanı satıb gələcəksən artıq uşağın yasını, bu uşaq faktiki boğulur, bağlanıbdır. Təbii olaraq ki, artıq ondan sonra başa düşdü və əməliyyatla oradan bu boyda, yəni uzunluğunda, yəni məyədə şəklində biz oradan saç bükümünü çıxartdıq. Və ondan sonra artıq... Həyətə qayıt düşür. Bəli, o uşağı sonradan mən gördüm, o uşaq çox maşallah böyümüşdü artıq və s. Və ümumiyyətlə, bəzən mən artıq 20 ildir, düzdür, mən həmişə gəlir, mən dünən başlamışam işləməyədə, amma o gün bir xəstəm gəlib, 20 il bundan qabaq baxmışam. Yəni ki, uşağın haricisi bir 5 yaşı var idi. İndi maşallah, o 25 yaşında xanımdır və öz uşağını gətirmişdi və mən deyirəm... Xoşbəxt həkimsiz. Bəli, deyir ki, bəs mən, o vaxt siz mənim maliciləmişsiniz, o vaxtdan yaxşıyam, indi uşağı gəlir. Ona görə, yəni ki, bax, məncə belə maraqlı xadisələr danışmaq tamaşıçılar üçün daha... Mariflənilər, bəli. Daha yaxşı olar ki... Təşəkkür bildirəm, əzizim. Dəyəri doktorumuz, gözəl insan, bizim doktor İlqar Alışov. Əlaqə nümrəsi 050-250-15-16-02-499-49-99 nümrəsindən müraciət edə bilərsiniz. Dəmir yol xəstəxanasında çalışır, mədə bağırsaq həkimidir. Bizim əzizimizdir. Buyurun, Rəna xanım, kimə söz verək? Vaxtımız azalır. Amma sonunda kimsə bir şey desin və yaxud da nəsə təşəkkürünüz var, nə sözünüz varsa buyurun deyin. Dəvət üçün ilk öncə yenə də sizə məclis adından dərin təşəkkürümü bildirirəm. Və bu məclisin yaranması bir yaşı müharibənin 10-cu gününə düşdü deyin qeyd etmədim. Onda bir şiir yazmışdım üşbən. İcazənizlə ona. Buyurun, buyurun, təbii ki, buyurun. Dinləyək. Rəna xanım, mərzili. Mənim 45 yaşım, sənin 1 yaşım. Bu gündən sabaha salam məclisim. Anam nəfəslisən, Allah ruhlusan. Laylayla böyüyən balam məclisim. Sanki ruhanidən qidalanıbdı. Ələnib, durulub, cilalanıbdı. Rəna avazı ilə kamın alıbdı. Xan çoban harayı saram məclisim. Yenə natavanım xidmət xalqına, Qarabağ gözəli şahzadə ana, Günəş tək zər saçır Azərbaycana, Sən bəzəkli şuşam, qalam məclisim. Naibə laylası var, rəşid nəfəsi, Bülbül cəhcəhidir, vaqif həvəsi, Bütöv Qarabağdan heyratı səsi, Məsləyim, ismətim, həyam məclisim. Nəsildən nəsilə yadigarımsan, Adət ənənəmsən, sevgi varımsan, Qopuzum, bayatım, muğamlarımsan, Rənayam, qürbətdə sədam məclisim. Laçından hayqıran məhəbbətimdir, Məkkəm, Mədinəmdir, hidayətimdir, Əsirdən əsrə əmanətimdir, Lətfə məcnunmu, Leylam məclisim. Rəşid və Rəna xanım Mərzili. Eşq olsun sizlərə. Gözəl bir şeirdir. Şeirlər ümumiyyətlə insanı, poeziya, şeiriyyət, söz insanın əsəblərini sakitləşdirir. Təbii ki, sözü başa düşən insan üçün. Dəmir Sabas deyir, sözdə gərək şirin ola, təzə beçə bağlı kimi. Yuyulanda pozulmaya, al yanağı xalı kimi. Yalandan karandaşına xal vururlar. Qoyurlar, qızlar ki, xalım var, amma yuyulanda gedir. Etibar olanda yarda, yarın etibarı olana sonra çıx get dünyanın hər bir yerinə. Etibar olanda yarda, adam qalmaz çətin darda, saxta söz qalar bazarda, cir meyvənin kalı kimi. Mən gəlirdim baxa-baxa,
şirin canım oda yaxa. Ha söz sinemden gel baxa, el əskerle ağlı kimi iştaha baxa. Elə bir her adam el əsker ağlı olacaq. Yox. Dəmirçiyəm, könlü şüşə. Gör bir düşdüm necə işə. Vurulmuşam bir ölmüşə. Sizin molla zalı kimi. Allah dəmir sabahsa rəhmət eləsin. Gözəl şairimizdən biriydi. Doktor, təşəkkür bildirəm əzizim. İlqar Alışov bizim dəyərli doktorumuz. Eşq olsun sizə, var olun. Və bizim xanəndəmiz Təyyar Mizeyev. Var olun əziz qardaşım. Xanımlar, var olun. Hər biriniz ayrı ayrıqda təşəkkür bildirirəm. Sonda isə mən istərdim ki, nə qədər vaxtımız var bizim redaktorumuz? Ha, vaxtımız yekunlaşır artıq. Birazdan bir sağolaşacaq. Mən sabah əziz dostlar, sənin ulduzun 13 yarışmamızın artıq sabah açılışıdır. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz, ümumiyyətcə istedadı olan insanlar efir boyu mənim əlaqə nümrəm gedir. Müraciət edin, çalışdığımız qədər biz sizlərə dəstək olacağıq. Gözəl şairələrimiz, aşıqlarımız, müğənnilərimiz, bədii qrafikçilərimiz, aktyorlarımız, musiqiçilərimiz bizə müraciət edə bilərsiniz. Biz də sizləri dərhal qoşacağıq yarışmamıza. Burada gözəl sənətkarlarımız müsif kürsüsündə əyləşirlər. Əməkdar artistimiz Cavanşir Məmmədov, Rəhlə xanım Bəndəliyeva və əməkdar mədəniyyət işçisi gözəl bəstəkarımız Rauf Məmmədov. Gözəl sənətkarların qarşısında oxumaq elə özü bir qalibiyyətdir. Mən hər birinizə ayrı-ayrıqda təşəkkür bildirirəm. Gözəl xanımlar, Azərbaycan xanımları, belə necə gözəl, xanım nə qədər, mən bir bəy olaraqdan, keçən Cavanşir müəllim deyir ki, bəy olaraqdan, subay bəy olaraqdan deyirsən ki, xanım qapalı gedir, mə xanım nə qədər qapalı gedirsə, o qədər insan üçün maraqlı olar. O, siz necə, bizim analarımız var, bazlarımız var, biz Azərbaycanlıyıq, bizim bir milli mertantiyyətimiz var, bizim abırımız, isbətimiz, Azərbaycan xanımı necə olmalıdır? Azərbaycan xanımı belə geyinməlidir. Demirəm, indi hər gün elə belə geyinin gəzin. Amma təbii ki, mənim verişimə gələndə xahiş edirəm sizlərdən, bax, belə geyinin gəlin. Çünki yoxsa biraz asıq-sasıq geyinib gəlsəz, qara siyahıma düşəsiniz. Mən beləyəm, neyinim. Təşəkkür bildirəm sizlərə. Sonunda de görüm, siz də oxuyansınız və siz də oxuyansınız. Sazla, ansamblla və yaxud da nə oxuya bilərsiniz? Belə gözəl ansamblı qoyur. Öyle gözəl ansambl sazı yanında iş nədir? Birinci saz da balam. Nətər dedim dostlar. Yox, yaxşı gəl meydana. Onda 3 dəqiqə vaxtım var. 3 dəqiqə sən oxu. Sonra da bu xanımla mən bir canlı ifa edərik. Daha mən də təbrik edirəm. Reyilişiniz çox rəngarəng oldu. Həkimimizi salamlayıram. Hər kəsi salamlayıram. 3 dəqiqə vaxtınız var. Buyurun. Sonda da xanımla biz bir canlı ifa ilə sağlaşarıq. Yəni bilmirik nə oxuyacaq. Allah sən sağlasın. Bəxtən və fikirləşin ki, nə oxuyacaqsınız da? Qoy mən yenə söhbət açım ilk baharla. Nəğmələrdə keçimizdir yarına. Qoy mən yenə söhbət açım ilk baharla. Nəğmələrdə birgə keçim özdür yarına. Thank you.
tertemiz. Güzel, güzel bir ife. Azerbaycanımızı salamlıyor. Eşk olsun Türk dünyasına, Azerbaycanımıza ve dünya Azerbaycanlarına. Ayda Gülzar bizim güzel Polat Bülbüloğlu'nun güzel okuduğu bir eserdi de. Bunu yüz iller keçse de öz orijinallığını koruyup saklayır. Aziz dostlar, benim efir bu alaka nümrem gedir, beni yığmayın. Çok hoş edirəm. Doktorun öz nümrəsi var, onu yığın. Belə de, tamaşasılar bir... Tersine de olur. Deyir ki, doktor... Mənim bilirsiniz neçə dənə video rolik göndəriblər ki, iştirak eləməyəsiniz. Yönət da mənə yönət. Siz de gerek biz tersine, verişin axırında değişir. Nümrələr değişir. Xayiş edirəm, bizim doktorumuz Dəmir Yol Xəstəxanasında çalışır dostlar, İlqar Alışov. Və əlaqə nümrəsi 050-250-15-16 və 012-499-49-99. Bir başa doktorun özünə zəhv vurun, onunla danışın. Təbii ki, mən... Yaxşı, oldu, eşk olsun. Əzbərləmək lazımdır. Təbii ki, peşəkarlara hər zaman bizim ehtiyacımız var. Dad yarımçıq əlinlə. Vallahi her sahede de ben göründü burada 8 ildir verişim var. 8 il müddətinə layihələr gör. Nə qədər qeyri peşəkarlar görürəm. Peşəkarları da görürəm. Qeyri peşəkar görəndə istəyirəm səhrənin arxa tərəfinə keçim ki, bu oxusun qutarsın sonra gəlin. İndi xətinə dəymirəm ki, indi bəzi var da. Bəzi... Keçən dəfə burada deyəndə dediniz ki, belədir. Mən indi olur da gənclər mən... heyətinə mən salsaz mən çox olsun. Bilirsiniz necədir, İlqar doktor? Bəzi hallarda var da, indi bizim aparıcılar var ki, efirə çıxanda pərt edir. Mən istəmirəm. Çünki bura mənim ikinci evimdir, qonağımdır. Mən istəmirəm ki, kimizə xətinə dəyək. Dünya 5 günlükdür. Amma təbii ki, insan da fikirləşməlidir ki, mən efirə çıxıram, mən yarışıma qoşuluram. Biraz amma mən keçən dəfə də dedim, Namik müəllim, siz gərək onu siz necədir? Siz onu göydə tutursunuz ki, bundan peşəkar... Ağzına sən də biləm nə demək istəyir. Siz artıq onlara vaxtını desən ki, bala, git özvə, heç olmasa, oğlan heylarsa, deyin ki, git bir sənəd öyrən. Çox deyirəm. Oxuya bilmirsən ki, git ustalıq elə və s. Yəni ki, həyata olunu siz verən... Sənədi ləkələməyin. Və yaxud da sənədi olanı siz deyirsiniz ki, bəli, sən davam elə, sənə sənədin olacaq. Yəni ki, mən o dəfə də ona görə dedim ki, yəni ki, məhz verilişinizin gözəlliyi ondan ibarətdir ki, məhz siz onlara artıq ya səhnəyə verirsiniz bir çövkür üstlər demişkən və yaxud da o biri həyatını. Allah Habil Əliyevə qəni-qəni rəhmət eləsin bizim böyük sənətkarımızda. Təbii ki, sizin heç birinizə aid deyil. Siz bizim gözəl xanımlarımızsınız, gözəl şairələr, sənətinizin hər biriniz peşəkarısınız. Habil Əliyev rəhməti deyir ki, ərindən boşanan deyir ki, gedir müğənnə olur, aşıq olur, şair olur. Habil Əliyevin, onun baxı düzdü məzəli bir lətfələri var. Abalam, bu sənəti, keçən bir xanım gəlib, bizim verişi oxuya bilmir. Çox mahnı yazdırıb gəlib, Firuz müəllim də burdadır. Firuz verişimizdə deyirəm ki, xanım, danışaram ona, deyirəm, müəllim yanına get, öyrən, nə olar ki? Birdən bir ya da bu işi ləkələməyin. Günün başqa işlərlə məşğul olun. Nə dərzi işi var, nə qadınlar üçün o qədər işlər var. Gedin onunla məşğul olun. Əziz tamaşaçılar, sizlərlə sağollaşıram. Sabah inşallah kanalların lideri Lider TV-də 13:30-da sənin ulduzun 13 yarışmamızın açılışı olacaq. Musiqiçilərimizə təşəkkürümü bildirirəm. Lider TV rəhbərliyi başda olmaqla bütün əməkdaşlara təşəkkürümü bildirirəm. Kameramanlar, dostlarımız var olun hər biriniz. Redaktorumuz var olun, rejissorumuz var olun. Deyir mənim adım Seyh, nədir onun adı? Hikmət Masallı. Hikmət. Hikmət, sağ ol. Sonda isə bizim xanım. Hüsniyyə xanım. Sonluğu, konsertin sonluğunu həmişə Zeynəb Xanlarova. Bizim dünya şöhrəti sənətkarımız ifasından həmişə olub. İndi elə bir ifa oxumalısan ki, ya siz oxumalısınız, ya da mən ifa etməliyəm. İndi edək ki, sonra tamaşaçılar bizi qınamasın. Yaxşı oxuya bilərsiniz? Şən bir mahnı ilə. Şən bir mahnı ilə. Vaxt gedirik, tez olun. Fikir... Bir mənd muğam oxu, dalınca da Şənbir mahnı ilə sağollaşaq. Gəl meydana. Yaxşı, buyurun, buyurun xanım, buyurun. Vaxt azdır. Amma mən sizdə... Bəli. Yox, mənim sazım bir az zil tanalizdədir. Ona görə musiqiçilərimiz müşahidə edəcək. Buyurun. Re notundan mahur. Hoş müjdəli dil olaydın. Hoş müjdəli dil olaydın bir, bir bəxtəvər el olaydın.
Təşəkkür Hüsnə xanım. Məncə gözəl idi. Gözəl bir ifadə. Biraz yaxşı bir azdan. Mən danışanda biraz dinləyin. Oxumağın çox gözəl idi. Muğam təsirində var, amma neçə yaşdır sizdə? Yox. Demirsən yaşı, yaxşı. Demirsən. Amma mən bayaq doktora da deyirəm və xanımlara da deyirəm ki, həqiqətən yaxşı istedadlı insanlar var, amma efir məkanlarında yoxdur. Niyə əmi oğlu? Olur da. Yaxşı ki, nə yaxşı ki bu veriliş var. Nə yaxşı ki, Lidiya TV-nin rəhbəri var olsun və mən var olum ki, siz kimi istedadları biz efirə çıxardıq, xalqımıza tanıdırıq. Təşəkkürümü bildirəm, doktorumuz var olun, Rəna xanım, təşəkkürümü bildirəm. Sonunda isə, əgər bir halda bizim əskərlərimizdən söhbət getdisə, ondan sonra qazilərimizdən söz getdisə, bir gözəl əskər marşı ilə sağ olacaq. Tanrım, Azərbaycan əskərini qorusun.